Azərbaycanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədilə tədbirlər davam etdirilir. Vətəndaşların özünü daha ciddi qorunmasına şərait yaratmaq məqsədilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən bəzi dövlət qurumlarının əməkdaşlarının martın 29-undan aprelin 29-una dək əmək haqqı saxlanılmaqla növbədən kənar məzuniyyətə göndərilməsi haqqında qərar qəbul olunub. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə bu qərar müvəqqəti xarakterlidir. Dövlətin vətəndaşların təhlükəsizliyini daha səmərəli təmin etməsi məqsədilə qəbul olunub və növbədən kənar məzuniyyət göndərilən vətəndaşların əmək haqları tam şəkildə ödəniləcək. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə dünya üzrə koronavirusa yoluxanların ümumi sayı 234 minə çatıb. RIA Novosti'nin verdiyi məlumata görə bu barədə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adnan Ghebreyesus bildirib. O qeyd edib ki, virusa yoluxanlardan təxminən 10 min nəfər dünyasını dəyişib. Həkimlərin Təkmilləşdirmə İnstitutu həkim və orta tibb işçiləri üçün koronavirusla bağlı təlim treninglərə başlayıb. Məqsəd koronavirusla mübarizə aparan və ən çox risk altında olan həkim tibb bacılarını virus və ondan qorunma yolları ilə bağlı məlumatlandırmaq, əks epidemik tədbirlərə hazırlamaqdır. Treninglərdə xüsusi fərdi geyimlər, maska, əlcək yaxud eynəklərdən düzgün qaydada istifadə etmək, geyinmək, soyunmaq, istifadə edilmiş vasitələrin utilizasiyası, virusdan qorunmaq üçün mühüm əhəmiyyət kəsb edən digər məsələlər üzrə həkimlərin bilikləri yenidən təkmilləşdirilir. Azərbaycana xarici qeydiyyatlı avtomobillərin gətirilməsi qaydası dəyişib. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Dəyişikliyə əsasən xarici dövlətlərdə daimi qeydiyyatda olan 8703 və 8711 mal mövqelərinə aid avtomobillərin və onların qoşqularının qeyri-rezidentlər tərəfindən müvafiq təsdiq edici sənədlə gömrük ərazisinə müvəqqəti olaraq gətirilməsinə hər təqvim ili ərzində ümumilikdə 90 gün müddətinə dək, bu müddətin uzadılmasına görə isə gömrük məcəlləsinin 258-ci maddəsi ilə müəyyən edilmiş gömrük borcunun ödənilməsinin təmin edilməsi üçün təminat üsullarının tətbiqi ilə bir ildən artıq olmamaq şərti ilə həmin şəxsin vizasında və ya respublika ərazisində müvəqqəti yaşamaq üçün icazə vəsiqəsində yaxud əcnəbinin və ya vətəndaşlığı olmayan şəxsin Azərbaycan Respublikasının müvəqqəti olma müddətinin uzadılması haqqında qərar göstərilən müddətə icazə veriləcək. Qazaxda ağır yol qəzası baş verib. Mercedes markalı mikroavtobus Toyota və VAZ markalı minik avtomobilləri ilə toqquşub. Hadisə yerinə cəlb olunan Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri tərəfindən VAZ markalı minik avtomobilində sıxılı vəziyyətdə qalan 3 nəfər Aqil Caçiyev, İkram Qocayev və Qorxmaz Qurbanov deformasiya uğrayan nəqliyyat vasitəsindən çıxarılaraq Qazax rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hazırda onların vəziyyəti kafidir, faktla bağlı araşdırma aparılır. Gəncədə qadın həyat yoldaşının psixotrop dərmanlarını içərək zəhərlənib. Şəhərin Cavadxan qəsəbəsində 33 yaşlı Məlahət Nürəddin qızı Sadıqova zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Məlahət Sadıqovaya lazımi tibbi yardım göstərilib, vəziyyətinin orta ağır olduğu bildirilir. Onun dərmanları hansı səbəbdən içdiyi məlum deyil, faktla bağlı araşdırma aparılır. Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Lakin gündüz bəzi yerlərdə yağış yağacaq, səhər zəif duman olacaq. Şimal-şərq küləyi əsəcək, havanın temperaturu Bakıda gecə 6-8, gündüz 11-13 dərəcə isti olacaq. Sinoptiklərin tibbi meteoroloji proqnozuna görə, sabah Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Rayonların bəzi yerlərində yağış yağacağı, gecə və səhər Lənkəran Astara zonasında intensiv olacağı proqnozlaşdırılır. Günün ikinci yarısında hava əsasən yağmursuz keçəcək, ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-9, gündüz 13-18 dərəcə isti olacaq. Bu və digər xəbərlər haqqında daha ətraflı ATV xəbərin saat 18 və 20:30 buraxılışlarında izləyə bilərsiniz.